Azərbaycanın Qarabağdakı zəfərinin ardından gözlər Türkiyə, Rusiya ortaq nəzarət məntəqəsinin yaradılmasına çevrilib. Türkiyə Milli Müdafiə Nazirliyi məlumatlandırma iclasında texniki məsələlərlə bağlı təməsların davam etdiyi vurğulanıb. Bu barədə Xəbər Qlobalın məlumatında deyilir. İclasda Türkiyənin Azərbaycana dəstəyi bir daha vurğulanıb. Kədərdə və qürurda birlikdə olduğumuz can qardaşlarımız Azərbaycanın haqq davasında bütün imkanlarımızla yanlarındayıq. Daha ətraflı Xəbər Qlobalın video süjetində.